Eliş, bunu tapa bilərsən, masazırda yerləşən yaşayış kompleksi. Hərif. Özün sağla, hərif. Hala sənə demirəm. Hərif var? Yox, hərif yoxdur. Amma kompleksin birinci mərtəbəsində satdıq obyektlər var. Başqa evlərdən fərqli olaraq, bütün yaşayış kompleksində qaz da var. Ən əsası, bütün mənzillərə kupça da verilir. Aha, soram. Özü də təzə yaşayış kompleksi tikməyə başlayırlar. Hala tapdım. Bu ancaq masazırdakı yeni Bakı yaşayış kompleksi ola bilər. Sonlu yenik. Hə. Necə tapdın? Hərif yox idi axı. Hala indi hərif zadı yox idi. Hamı gəlib yeni Bakı yaşayış kompleksində ev alır. Buna bax. Yeni Bakı. Hər şeyin köhnəsi, Bakının təzəsi.